Ocalı soyqırımının 30-cu il dönümü ilə bağlı qardaş Türkiyədə də bir neçə gündür keçirilən silsilə tədbirlər bugün də davam edib. Bakda məlumat almaq üçün indi Ankara'ya bağlanırıq. Ətraflı xüsusi müxbirimiz Yalçın Tahiroğlu xəbər verəcək. Salam Yalçın, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir Dilarə. Bugün Türkiyə xalqı bir daha Azərbaycanla həmrəyliyini nümayiş etdirir. Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı. Arxamda gördüyünüz billboardda Xocalı ədalətin unudulduğu yer sözləri yazılıb. Azərbaycan Ankara'daki səfirliyinin həm paytaxt, həm də ölkənin bir sıra digər şəhərləri ilə, bələdiyələri ilə əməkdaşlığı nəticəsində Türkiyənin onlarla şəhərində bu cür billboardlara rast gəlmək mümkündür. Türkiyənin Xarici İşlər Nazirliyi bugün səhər saatlarında yaydığı bəyanatda yenə Azərbaycan xalqı ilə həmrəyliyini bir daha nümayiş etdirdi. Bir qədər əvvəl Ankara'da növbəti tədbir yekunlaşdı. Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq, Həmrəylik Fondunun Azərbaycan-Ankara'daki səfirliyi ilə birgə təşkil etdiyi tədbirdə isə Xocalının beynəlxalq müstəvidə hüquqi baxımdan tanınması üçün Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edilməsi ilə bağlı hüquqi proseslər haqqında ətraflı müzakirələr aparıldı. Nüfuzlu mütəxəssislər bu barədə öz fikirlərini səsləndirdilər. Ümumiyyətlə, tədbirlər Türkiyənin dörd bir tərəfində davam edir. Qars, İğdır, İzmir, Bursa, bir sıra şəhərlərdə bu cür tədbirlər keçirilib. İstanbulda bugün Xocalı ilə bağlı sosial mediada xüsusi bir kampaniyana start edilməsi ilə bağlı tədbir keçirilib. Eyni zamanda Bəyazit Meydanında da kütləvi aksiya keçirilib. Tədbirlər davam edir. Söz yenidən sizdədir, Dilarə. Təşəkkür edirəm. Yalçın Tahiroğlu Ankara'dan son xəbərləri çatdırdı bizə.